Salam, hər vaxtınız xeyir olsun inşallah. Dəyərli YouTube izləyicilərimiz, bugün sizə Yeni Romana qəsəbəsində Akasiya Şadlıq Sarayına çox yaxın məsafədə düz məhləsinə qədər asfalt yol olan belə bir gözəl şəxsi tikili və hazırda yaşayış olan 2 mərtəbəli 6 otaqlı həyət evimizi təqdim edəcəm. Evimiz ümumilikdə 3,7 sot torpaq sahəsindədir. Yerdən 5 daş kürsüdə tikilib. Qazı, suyu, işığı, bütün kommunalları var. Kanalizasiya xətti də birbaşa mərkəzi sistemə qoşulub. Evin həyətində və evin içində əlavə sanitar qovşaq var. Həqiqətən də çox gözəl evdir. Tamamilə az öncə də qeyd etdiyim kimi şəxsi tikili, yaşayışlı və əşyaları ilə birlikdə satılır. Mərtəbə arası tamamilə monolit betonlanmadır. Evin 4 bir divarı da qoşadaşla tikilib. Bu həyət üçün nəzərdə tutulan sanitar qovşaq. Evin padvala girişi var ki, padvaldan keçid edib otaqların hamısının alt hissəsini gəzib baxa bilirsiniz. Və evimiz çöl tərəfdən də, həyət tərəfdən də kamera sistemi ilə təchiz olunub. Bağ bağçası da var evin. Sağ tərəfində də indi göstərəcəm sizə. Həyətimizi görürsünüz, tamik daşlarla döşənilib. Əlavə boş torpaq sahəsi də saxlanılıb. Evin ikinci mərtəbəsindən birbaşa balkonuna çıxış qoyulub. Əşyaları qeyd etdik, ancaq elektronikanı çıxmaq şərti ilə, yəni videoda gördüyünüz bütün mebellər evin içində qalacaq. Həyətdə həm dekorativ ağacları var, həm meyvə ağacları da var. Yeni Romanın ən mərkəzi, ən tanınmış yeridir. Akasiya Şadlıq Sarayı və Böyük Araz Marketin yaxınlığıdır. Evin yaxınlığında orta məktəb də var ki, piyada gedib gəlmək olur. İndi isə gedib evin içi ilə sizi tanış edim. Əşyaları ilə birlikdə evin qiyməti 220 min manata satışa çıxır. Real alıcılara qiymətli endirim ev sahibi tərəfindən olunacaq inşallah. Bu birinci mərtəbəmizin dəhliz hissəsi. Mərtəbə arası monolit beton. Dörd tərəfdən qoşadaşlar tikilib və sizə bir şey də göstərmək istəyirəm ki, bilirsiniz ki, əksər evlərdə ara divarlar təkdaş olur. Burada evin ara divarları da hamısı qoşadaşdır. Bu evimizin mətbəxi, mətbəxdə mebelin alt hissəsində də kafel var, mebel arası kafeli də var. Satış zamanı videoda gördüyünüz mebellər qalacaq. Keçin, keçin, arxamdan düşmədi. Gəlin, keçin. Mətbəxə keçin. Mətbəxə çəkdiniz. Hə. Bu, qonaq otağımızdır. Pəncərəsinin reşotkasına qədər qoyulub. Tam içi dolu evdir. Sənədi də sərəncamdır. Yəni, kupçaya yararlı sənəddir. Evin birinci mərtəbəsində yerləşir. Bir yataq otağı, bir qonaq otağı. Hamam və sanitar qovşaq ayrı-ayrılıqda. İkinci mərtəbədə isə 4 dənə yataq otağı yerləşir. Pləşənin alt hissəsi də belə bir kladovka kimi saxlanılır. Bura evin çamaşırxanasıdır. Sağda yerləşir hamam otağı. Bütün aksesuarlar var. İndi isə gedək evin ikinci mərtəbəsindən də sizi tanış edin. Evlə bağlı əlavə nə sualınız olsa zəng edin. Səhifəmizdən gələn müştərilərə də EVS tərəfindən xüsusi indirim olacaq. Evin pləkənləri də hamısı betonla yağlanır. İkinci mərtəbədən birbaşa balkona çıxışdır. Bütün otaqların görürsüz mebelləri var, hamısı da satış vaxtı qalacaq. Müştərimizlə razılaşma olarsa eğer.
Bu ikinci yataq otağı 265 kvadrat da evin ümumi sahəsidir. Kanalizasiyası da var. Mərkəzi kanalizasiyadır. Otaqlarda lüstrlərə qədər hamısı var. Bu da ən sonuncu yataq otağı. Evlə bağlı əlavə nə sualınız olarsa, zəng edin, məlumat alın. Mən buranı sizə göstərdim, yoxsa yox, bir də təkrar göstərim. Ola bilər yadımdan çıxıb. Sənəd sərəncam qiymət 220 min manat. Videomuzu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.